uşaq pulu niyə verilmir? Onun səbəblərini də açıqlayacağam. Düzdür, mənim fikrimə qalsa istəyərəm uşaq pulu da verilsin, tələbə pulu da verilsin, kasıb pulu da verilsin. Sadəcə bunu istəmirəm kimi bilinməsin deyilir. Amma sadəcə səbəbini deyirəm ki, nəyə görə ölkəmizdə uşaq pulu verilmir. Bildiyimiz kimi uşaq pulu yaranandan bəri, başqa ölkələrdən olub ilk ödənişlər başlayandan bəri özündə sosial ödəniş olmaqla yanaşı daha çox demoqrafik vəziyyəti düzəltməyə cəhd kimi başlandı tətbiq olunmağa. Məsələn, Rusiya, qonşu ölkələrin bir çoxunu adını çəkməyəm, amma əsasən daha çox problem Rusiyada son illər bəlli məsələlərə görə gözə dəyir. Ona görə də orada uşaq pulu ödənilir, hətta bir neçə növləri var uşaq pulları. Amma Azərbaycanda bilirik ki, ümumiyyətlə demoqrafik vəziyyətin yaxşılaşması öz-özlüyündə bir göstəricidir. Yəni əhalinin əksər hissəsinin rifahının və stabilliyinin göstəricisidir. Azərbaycanda bilirik ki, elə bizim müstəqillik illərində 93-94-cü illərdən sonra demoqrafik vəziyyətimiz stabil artır. Yəni az olsa da stabil artır. Ona görə hələ bizim hökumət, dövlət, hökumətimiz tələsmir uşaq bunu deməyə. Amma açıqlamalara görə başqa bir çox sosial ödənişlər var ki, hansı ki öz ünvanına çata bilir. Sağ olun.